Əziz həmvətənlər, prezident seçkilərində Azərbaycan xalqı yenidən mənə böyük etimad göstərmişdir. Bu etimada görə, bu böyük dəstəyə görə doğma xalqıma minnətdarlığımı bildirmək istəyirəm. Mən həmişə Azərbaycan xalqının dəstəyini hiss edirəm. Bu dəstək mənə güc verir. Bu dəstək bizim inkişafımız üçün əsas şərtdir. Xalq iqtidar birliyi Azərbaycanda inkişafımızın əsas amilidir. Bu seçkilərdə Azərbaycan xalqı sabitliyə, təhlükəsizliyə, inkişafa, tərəqqiyə səs vermişdir. Son 15 il ərzində görülən işlərə yüksək qiymət vermişdir. Bütün bu uğurları biz sizinlə birlikdə qazandıq. Xalq iqtidar birliyi, bizim məqsəd yönlü siyasətimiz bu gün Azərbaycanı qüdrətli dövlətə çevirmişdir. Azərbaycanın beynəlxalq nüfuzu artır. Biz dünya miqyasında layiqli yer tuta bilmişik. Bu gün dünyada Azərbaycan çox böyük hörmətə, rəğbətə, dəstəyə malik olan bir ölkədir. Biz etibarlı tərəfdaşıq. Bizimlə hesablaşırlar və biz beynəlxalq aləmdə öz mövqelərimizi böyük dərəcədə gücləndirə bilmişik. Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli ilə bağlı prinsipial mövqeyimizdən bir dənə də addım geriyə atmamış. Bizim prinsipial mövqeyimiz daha da güclənir. Bu münaqişə ölkəmizin ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Bunun başqa yolu yoxdur. Və son illər ərzində bir çox mötəbər beynəlxalq təşkilatlar bizim mövqeyimizi, ədaləti dəstəkləyən bir sıra qərar və qətnamələr qəbul etmişlər. Biz böyük diplomatik qələbələrə nail olmuşuq. Eyni zamanda döyüş meydanında biz böyük qələbəyə nail olmuşuq. Azərbaycan əskəri, Azərbaycan ordusu, Azərbaycan dövləti işğal altında olan torpaqlarımızın bir hissəsini işğalçılardan azad etmişdir. Ağdərə, Füzuli, Cəbrayıl rayonlarının bir hissəsi işğalçılardan təmizləndi və o torpaqlarda bugün Azərbaycan bayrağı dalğalanır. İşğaldan azad edilmiş torpaqlara həyat qayıdır. İnsanlar qayıdır. O torpaqlarda prezident seçkiləri keçirilir. Və gün gələcək və bugün hələ də işğal altında olan bütün torpaqlarda Azərbaycan bayrağı qaldırılacaq. Bu torpaqlarda prezident seçkiləri keçiriləcək, Azərbaycan prezidenti seçiləcəkdir. Biz daha güclü olmalıyıq. Güclü olmaq üçün daha güclü iqtisadiyyat qurmalıyıq. Son 15 il ərzində iqtisadi sahədə Azərbaycan qədər inkişaf edən ikinci ölkə olmamışdır. İqtisadiyyatımız 3.2 dəfə artmışdır və bugün Azərbaycan dünyanın ən rəqabətli ölkələrin sırasındadır. Rəqabət qabiliyyətliyə görə biz 35-ci yerdəyik. Siyasətimizin mərkəzində həmişə Azərbaycan vətəndaşı olubdur. Onun problemləri, onun qayğıları, onun rifahı. Son 15 il ərzində maaşlar və pensiyalar 7-8 dəfə artmışdır. Və bu siyasət bundan sonra da davam etdiriləcəkdir. Azərbaycan bu illər ərzində kosmik dövlətə çevrilibdir. Biz ən qabaqcıl texnologiyaları ölkəmizə gətiririk, tədbiq edirik və texnoloji, elmi inkişaf gələcək fəaliyyətimiz üçün də əsas prioritetlərdən biri olacaqdır. Bir sözlə, bütün istiqamətlər üzrə nəticələr göz qabağındadır. Azərbaycan nəhəng enerji və nəqliyyat layihələrini icra edir. O layihələr ki, Avrasiyanın enerji və nəqliyyat xəritələri yenidən tərtib olunur bizim təşəbbüsümüzlə, bizim fəal iştirakımızla. Heç vaxt
bu günə qədər Azərbaycan dövləti bu qədər güclü olmamışdır. Biz güclü dövlət qurmuşuq, daha da güclü Azərbaycan qurmalıyıq və əminəm ki, quracaq. Keçdiyimiz yol şərəfli yoldur. Qələbələr, uğurlar yoludur. Əminəm ki, biz həmişə qələbələr yolu ilə gedəcəyik. Yeni qələbələrə doğru irəli.